Ve yeri gelmişken bu yakınlarda bunun örneğini biz Macaristan'da gördük. Macaristan'ı hiç kim antidemokratik ülke diyebilmezdi. Avrupa Birliği üzvüdür, NATO üzvüdür, Avrupa Parlamenti'nde temsil olunur. Ama Avrupa Parlamenti nümayende heyetinin ve o dilin nümayende heyetinin seçkilerle bağlı reyinde ne yazılmıştı? Seçkiler saxta değil. Ama demokratik geçirilmedi. Çünkü Orban ve onun partiyası medyada 70%'den çok temsil olundu. Demokratik kriterleri tamamıyla doludur. Yani bu noktayı nezerden Azerbaycan'da geçirilen seçkiler demokratik değil. Ve bu da bir necə deyirlər, yeni bir tezis Sir değil. Sir de değil, yeni bir tezis de değil. Ve bunun etrafında olan ajartajla bağlı açığı çok təəssüf hissi keçirdirəm. Bir, ikincisi de bir önemli de tezis deyəcəm, görünən odur. Bəzi həmkarlarının, deputat həmkarlarının Erkinin açıqlamalarından belə görünür ki, gələcəkdə Azərbaycanda bak, bu ilin ən vacib gündəmi, siyasi gündəmi çox güman ki referendum, referendumdan sonra da proporsional qaydada seçkilər olacaq. Bak, bu tez isə belə agresif, hətta doğru olmayan sitat gətirərək reaksiya verən deputatların bir çoxu, köhnə sistemin nümayəndələridir. Onların növbəti seçkilərdə deputat mandatı qazanma şansları sıfıra yaxındır. Sanki Erkinə qarşı olan bu agresiya həm də onunla bağlıdır ki, sən nə etmək istəsən, bu parlament buraxılmasını mı istəyirsən, biz imkan ver 25-ci ilə qədər oturaq da parlamentimizdə. O ki, qaldı yenə sonda sizin dediyiniz məsələyə ki, niyə gedib özü oturub, yenə təkrar edirəm. Bu 16-cı dairənin seçicilərini həm də təmsil eləyir. Tək partiyamızın yox. Və orada da 2000-ə yaxın insan, 2000'den de çok insan Erkin Qədirliyə səs verib ve bütün dairelerdeki o məntəqələr üzrə protokollar bizde var. 4 məntəqədə ucuzub, qalanlarında udub Erkin ve eğer bunu hökumət kömək eləmək istəsəydi, mani olmayıb mı? Bəli, mani olmayıb. Bunu mən açıq demişəm, özü de deyil. Ama tam da kömək eləmək istəsəydi, məsələn, məntəqələrdən biri Salyanski adlanan o kazarmada yerləşir. Bilirsiniz de hərbiçilər necə səs verir. Hamımız bilirik bunu. 500'e yaxın seçici qeydiyyatdan keçmişdi orada. Onun 498'i Erkinə səs verməmişdi. Rəqibinə səs vermişdi. Yəni hökumət kömək eləmək istəsəydi lap asandı da orada gedirsən Erkinin adını 500 dənə bülteni salırsan ora çıxardırsan ki bax gördünüz çıxdı buradan. Amma oradan Erkin çıxmadı o məntəqədən. Yeri gəlmişkən yeganə məntəqə idi ki bizim müşahidəçilər ora buraxmamışdılar. Hərbi obyekt olduğuna görə. Halbuki qanunda bizim ixtiyarımız var idi. Amma biz oradan protokolu da alabildik sonda. Və məlum oldu ki, Erkin orada biabırçı səsdən ucuzub. Cəmi 2 səs çıxmışdı Erkinə. Yəni belə seçkilərdə, özünün də şikayətçi olduğu seçkilərdə insanları təmsil etmək üçün parlamentdə o mandatı qəbul elədi və mən də düşünürəm, o vaxt da düşünürdüm, bugün də düşünürəm ki, doğru elədi. Çünki Erkin Qədirli orada olmasaydı, media haqqında qanunun əleyhinə səs verilməyəcəkdi, partiyalar haqqında qanun bu qədər müzakirə olunmayacaqdı, əleyhinə səs verilməyəcəkdi. Azərbaycanın Aşbadakı çox uğurlu fəaliyyəti olmayacaqdı. Yəni, Ukraynanın təcavüzə məruz qaldığı bir dövrdə Azərbaycan təmsilçisinin daim Rusiyanın əleyhinə səs verməsi, Ukraynanı dəstəkləməsi Azərbaycanın beynəlxalq imicinə çox müsbət təsir göstərdi.